Dəyərli dostlar, əziz izləyicilər, asfalt yolunun üst kənarında 5 otaqlı, dövlət ipotekasına yararlı, çox münasib qiymətlə təklif olunan belə bir həyət ev çəkib göstərirəm. Bax, buradan marşrut keçir, birbaşa metroya hərəkət edir. Bax, bu oradan, asfalt yolunun kənarıdır. Görürsüz ev. Deməli, alt hissəsi qarajda 5 otaqdan ibarətdir. Mərtəbə arası monolit betonlu qoşa daşla tikilib, izləmədə qalın, bütün məlumatları nəzərinizə çatdıracağım. Qazın suyun işığın fasiləsiz olduğu, mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir, dəyərli dostlar. Daxil oluruq evə, birinci və ikinci mərtəbənin girişi çıxışı ayrıdır, iki ailəyə yararlıdır. Baxın bu qaydada, deməli, giriş hissə mövcuddur birinci mərtəbədə. İsti döşəmə ilə təchiz olunub. Burada zal mətbəx birlikdə nəzərdə tutulur. İkinci mərtəbənin də özünə məxsus mətbəxi, sanuzeli və sair və ilaxır var. Bax bura deməli mətbəx kimi nəzərdə tutulub. Bu hissə zal kimi isti döşəmə ilə təchiz olunub. Burada əlavə bir ehtiyat otaq var. Baxın hörmətli dostlar, bu otaq yaşayış sahələri deməli isti döşəmə ilə əhatə olunub. Belə bir yataq otağı hissəsi əlavə olaraq buradan qaraj sahəsini göstərirəm sizə, dəyərli dostlar. Bir maşınlıqda bax belə bir qaraj sahəsi var. Qiyməti 96 mindir, çox yaxşı qiymətdən təklif olunur. Yuxarıda da 3 otaq, mətbəx, sanitar qovşaq mövcuddur. İndi yuxarı hissəni də sizə göstərəcəm. Təqdimatı yekunlaşdıraq. Metroya gedən 569 nömrəli marşrut yolunun düz üzərində yerləşir Masazır qəsəbəsi. 6 nömrəli məktəb tərəf 569 nömrəli marşrut yolunun üzəri. Qaz, su, işıq fasiləsizdir, mərkəz kanalizasiya var. Evin və torpağın çıxarışı kupçası var, hörmətli dostlar. Daxil oluruq evə. Mətbəx, 2 ədəd yataq otağı, sanitar qovşaq və zal hissə. Burada belə bir zal hissə mövcuddur. İkinci mərtəbədə artıq isitmə radiator vasitəsilə təchiz olunur. Burada belə bir hamam sanitar qovşaq, belə bir yataq otağı. Burada növbəti belə bir yataq otağı və son olaraq da ikinci mərtəbənin mətbəx hissəsi. Qaz xətti mətbəxə daxil edilib. Qiyməti, start qiymət 96 mindir. Masazırda 569 nömrəli marşrut yolunun düz elə yanı. Avtovağzal metrosuna hərəkət edir. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.